Necədir? Deməli, necəsən deyəndə "Спасибо, хорошо" deyə 4-ü də yazırıq bu smaylikin yerinə. Deməli, 2 və 4 düz variantdır. Укажите лишний предмет. Burada artıq hansı paltardır? Əlbəttə ki, майка, çünki palto ilə papaq bu üst geyimdir. На вопрос "что", nə? Əlbəttə ki, kitablar da kitabdır. Və 8-ə keçək, uşaqlar. Burada найдите соответствие. Deməli, он мужской рода aiddir, bilirsiniz. Оно средний рода aiddir. Она женский рода aiddir və они множественное число aiddir. Gəlin baxaq. Резинка, резинка, deməli, ластик də deyilir, резинка da deyilir, pozan da deyək belə. Резинка моя deyiriksə, она резинка deyə. Deməli, 1C olur. Карандаш, мой карандаш deyiriksə, deməli, он deyirik. Краски, boyalar, əlbəttə ki, множественное число burada D, 3D olur. Cəmdədir çünki boyalar. Перо, lələk deyiriksə, моё перо, əlbəttə ki, средний рода aiddir və 4B deyə düzgün. Одна. Burada not, глобус, пенал deyə bunların hamısının altın xətt çəkirsiniz. Çünki